Aziz ve değerli Türk milleti, aziz ve değerli Azerbaycan milleti, Azerbaycan'ın güneyi ve kuzeyi. Artık Güney Azerbaycan'a danışmıram. Artık bütün Azerbaycan'a danışıram. Bu yılan, bu İran rejimi tam bizim hamımızı hedef alıptı. Onun elinden gelirse bizim hamımızı yok etmeye, yani demek ki düşünmüş ve aklım atır. Ama biz bunu öz yerinde, öz yurdunda, öz yuvasında yakalamalıyıq. Biz millet olarak. Azerbaycan o tabutağı yoktur. Bu sinsi hareketlerini hiç onlardan hiç kes korkmur. Biz kan vermiş ve uğur kazanmış bir milletiz. Eğer Kuzey Azerbaycan o kadar bahçede kan Rusların tanrının önünde, Rus deyirəm, Rus emperyalizmi deyirəm, Gəddar Rus emperyalizminden söhbət edirəm. Eğer Bakıda bu günleri Kuzey Azerbaycan'ın bu kodeli bağımsızlığını elde edipler, onlar qan verdi. Tankların qabağında dayandılar. Şehit düşdüler. Ve bu zəfəri kazandılar. Bayrağımızı yükseltdiler. Bugün sıra Güney Azerbaycan'dadır. Sıra Azerbaycan'ın Güney Kuzeyindədir. Birleşmesi zamanıdır. Mən zaman zaman burada demiştim ki, Güney Azerbaycan müstəqil olacak, zaman alacaktır. Ve bütün Azerbaycan belki de iller alacak. Tamam, bu önleri burada deyirəm ki, artık o noktada değiliz. Artık düşmən bizi bir olmağa, bir olmağa yani məhkum bırakır. Bir olmağa məhkum değil yani. Bizi bir olmaq artık o noktadayıq. Artık o noktadayıq. Yani bizim ruhumuz, fikrimiz, isteğimiz hamısı bir olmak doğrultusundadır. O sebeple de Azerbaycan'ın kuzeyine ya güneyine olan zulüm hiçbir milletin hiçbir hangi noktada olduğuna bakmayarak milletimize karşıdır, milletimize tehdirdir, milletimize sitemdir ve hamımızda bir noktada bir cephede olduğumuzu buradan beyan edilir. Kuzey Azerbaycan'a attım atılan bir bu modeli attım ayağı o ayağı sındıracağız. Ondadır ki da görək ne olur bir anlamında bir şeyimiz yoktur. Mütməyin olun bu hükumete, bu faşizme bu defa zaman verilsə, bu sefer fırsat verilsə bizi yok eləməkdən əsla vaz geçmeyecek. Həm yoksa bir kadın hakları verecek, mən elə düşünmürəm. Həm filan bir azadlıqlar verecek, heç onları heç düşünmürəm. Nə bunların opozisyonunda o şeyi, nə münadi, o görevi, nə o insaniyyeti, nə o düşünceni, bunları görmürük. Zaten sen bu Lendende gördük da, Lendende Kürt ve Qodeli milletçilerle, terörizm yandaşlarıyla, seltenetçiler birbirlerini boğduklarını da gördük. Bunlar bize mi getirecekler azadlık verirler? Bunlar gelecekler bize insani ve Qodeli muameleleri yapacaklar. Yok, yapmayacaklar. Biz onların hiçbir şeyini istemiyoruz. Başımızdan defosunda girsinler. Yani bu kadar. O sebeple aziz ve değerli öğretmenler, zaman zaman çıktınız xiyabanlarda, haklarınızı istediniz. Az kalmışıq, bundan geçinə bilmirik, ailemizi dolandıra bilmirik, bu ne vəziyyətdir, dediniz, dediniz, dediniz. Ve böyle o zaman da çıktık dedik, milli hərəkət olarak sizin yanınızda, sizin haq sahibi buradan millete çatdırdıq. Gene de deyirik, aziz bazı şəstələr, aziz şoförler, zaman zaman başınız beladaydı, başınızda min bela yağırdı. Aziz, hatta erteşi bazı kesteler, her ne şeyin, taksiciler, her hamımızın başı beladaydı. Onda siz çıktınız, yodeş geç çıkmadı, yanınızda olmadı, bir tek milli Azerbaycan milli hareketi yanınızdaydı. Bunu istedim diyeyim ki, artık da müəllimdir, bu şofördir, değil. Bugün hamımız çıkmalıyız ortaya. Mütməyin olun ki, bunlar bizim bir gün, yani bir gün bütün kimliğimizle ortaya çıksak, xiyabana çıksak, əsləhələrini bırakıp, bir çoxları əsləhələrini bırakıp bizim yanımızda durmaqlarına mən mütməyinləm. Və qəddar milletin canına qıyan insanların da hamısı bu məmləkətdən qaçmağına mütməyinləm. Bir dəfə bu sistemə, bir defa bu faşizme, bir defa bu anarşizme, bir defa bu fas ırkına son vermemiz lazımdır. Son vermesek başımız belada. Daha büyük belalar biz görürüz. Onlar cesaretlenirler. Cesaret, o kadar cesaretlenir ki Mehmet Bey. Gəlliq Türkiye'den belə tutarıq, atarıq şeye, torbaya getiririk buraya. Yoksa da müqaviməti öldürürük. Heç sırtdan qorxmuruq.
Nə burada, nə Kuzeydə, nə Cüneydə, heç biz bu rejimdən qorxmuruq. Bu nə nişan verir birbaşa? Rejim nə qədər desən qorxur. Bizim iradəmizdən qorxur. İlla ki, Güney Azərbaycandan qorxur. İlla ki, Güney Azərbaycanın Kuzey Azərbaycanın birləşməsindən qorxur. Bunların ən böyük başını o deyirlər, qorxaq, qorxduğu nöqtə buradır. Onun için bize yürüyürler. Onun için bu kadar vaziyette, bu kadar deyirler, etirazlara bakmayarak, İran'ın bütün coğrafyasında yaygın halde olduğuna bakmayarak Azerbaycan'ı hedef tutur. Güney'i, Tebriz'i gecelerde kurşun yağdırır. Kuzey'e meydan okuyor. Sıra sizdedir diye sipah geçenlerde bugünlerdi. Bir tane şey bahsetmiş, akis bahsetmiş işte. Asiyat ve növbət yazmışdı aldığında. Yani mesela kütlere dört tane. Biz bunu hamımız bilirik. O top attıkları hamısı yalandı. Kim ölmüştü? Getin onu ortaya. Bunların kütlerle el bir oldukları tam anlamıyla ortadadır. Xeyr, el bir deyiz tamam. Ama biz küt değiliz ha. Biz komile, biz filan değiliz ha. Biz böyle bir milletik. Böyle bir milletik. Bunu bütün sipahisi bilsin, İran şehrisi bilsin, Azerisi bilsin ki en çok da onlar bizim bu deyirlər, izleyirlər, televizyon olarak izleyirlər. Hamınız bilin ki, əzilib keçəcəksiniz. Onda yalvaracaqsınız. Geri dönün. O manqurtlar ki, bizim öz dilimizdə danışırlar ve Zeynəbi yun, Fatimi yun diye filan behlən İranın qulluğundadırlar. İfas, ırkçılığa ilk kimin bu deyirlər, sümsünürlər. Bilin ki, gün sizinlə bu deyirlər, məhkəməyə seçilmək günü olacaqdır. O gün de yaxındır. Məhməd Bey, mən sözü uzatmıram. Söz sizde, buyurun. Ahiri hatırladım sizin bu söhbətleri izlendir. Azad kardeşim var, onunla xoşam. Mən gerek sahili sahilə xoşam. Qalanını oxumuram, elə buradan istirəm, dilə gətirəm. Bilməmsi biz Bakıda elə bu azad kardeşlerimizin nə qədər bizim dərdimizi çəkdiklərini, nə qədər bizim yanımızda olduqlarını şahid olduq. İran casusluğunun daha doğrusu elçiliğinin deyəndə də hər halda qarşısında orada yığışıb və bizim dilə gətirə bilmədiyimiz ürək dərdlərimizi və acılarımızı onlar bugün dilə gətirdilər. Sağ olsunlar. Və yine də sizin də işarə elədiyiniz kimi, mənim də işarə elədiyim kimi elə bu son etirazlarda Təbrizdə hərəkətlər başlayan ləhzədən belə İstər televizyonlar olsun, istər qazetələri olsun, hər zaman bizim millətin yanında oldular, bizim millətin səsini çatdırmağa çalışdılar, bizim millətin səsi olun. Bizim deyəndə Məsud bəy, yəni bunları biraz o demək olar söz belə gətirir. Əslində biz bir milləti, hamımız bunu bilirik və onlar da bunu bilirlər. Neçə illər qabaq bizim bir Güneydə əziz yoldaşlarım biri, bəlkə uyğun deyil adın dilə gətirən, məsləhət olmaya adın dilə gətirən bir gözəl yazı yazmışdı. O zaman bəziləri də ona həmlə verdilər. Demiş ki, Azərbaycan, Güney Azərbaycan hər zaman bağımsızlığını elam eləsə, dilə gətirsə, yəni gerçəkləşdirsə, təhəqquq versə, hər zaman müstəqil olmağını elə həman ləhsə Quzeyi öz yanında görəcəkdir. Və biz bugün bunlara şahidik, Məsud bəy. Bəzilərinin intizarı vardır ki, məsələn, Azərbaycan dövləti rəsmi bəyanat verir. Qardaşım, siyasəti bilməlisiniz. Biz bunu Quzeyli bazı qardaşlarımızın hərəkətlərində, davranışlarında, gördüyü işlərdə, bizə dəstək durduqları, verdiklərində, bizə dayaq olduqlarında, necə ki Şəhriyar Səhəndim şeirində dilə gətirir. Burada Suhrab Tahirdən mən oxudum. Şəhriyarın Səhəndim şeirinin son bəndlərini unutmayaq. Yaxşı, oradakı deyir, dağa dağlar dayaq oldu. Oradakı Bakı səsindən deyir. Və ardıca deyir, qaçırdıq üzləşdi carazda. Hər halda dağa dağlar dayaq oldu. Bir gün nəmsi baxırıq, görürük ki, Küneyə ilə Bakı dağları. Şəhriyar demişkən, dəyiqən deyir, Bakı dağları da hay verdi. Hay verdilər. Bunu biz bugün şahidik və bu olacaqdır. Bu olacaqdır. Biz nədən qorxuruq? Bizi nədən qorxudurlar? Dörd dənə məsələn, cinədə deyirəm, məsələn, əlində klaş götürüb çətəçi teröristdən mi bizi qorxudurlar? Biz min il dövlətçilik sabiqəmiz varımızdır. Onları qoruq qırağa, günümüzdə bizim yanımızda can Azərbaycanımız var.
Türkiye'den biraz cileyli olabiliriz. Yani bence elə həman o dostumuzun ittifakın o zaman o təhlilində var idi, o kəmli elədilər, o bölümünə dərdi, bu biri bölümünə idi. Bir kəlmə işlətmişdi mən televizyonda, istəmirəm o kəlməni işlədəm, vəl o kəlmənin üstündə ona çox həmlə elədilər, çox da yersiz işlətməmişdi o kəlmə. Vaqiyyət budur ki, baxırıq görürük Türkiyədə hələ ağır yüngül eləməkdədirlər, hələ mühafizəkarlıqdadırlar, hələ biz tutuşduraq da Quzey Azərbaycan rəsanələri, medyaları nə qədər bu bir həftəni bizim yanımızda oldular və Türkiyədə olan medyalar nə qədər bizim yanımızda oldular. Müqayisə edək, qəlblərinə gəlməsin. Mən bilirəm, biz programımızı Türkiyədən də izləyənlər vardılar. Çox əzizlərimiz, ustadlarımız var ki, Türkiyədən bizim proqramları izləyirlər, özləri də deyirlər. Amma burada ələn bu sözləri eşidəndə inciməsinlər. Sadəcə özləri bir düşünsünlər, görsünlər biz nə qədər həqliyik. Baxsınlar, görsünlər nə qədər Bakı mediasında, rəsanələrində bizim səsimiz yansıdı. Bunların dilicə deyirəm, inikas tapdı. Nə qədər Türkiyədə inikas tapdı. Baxsınlar, görsünlər ki, Bakı mediası, televizyonları kimləri apardı, danışdırdı, kimlərin yazılarını orada inikas verdi. Bunların televizyonları kimləri gətirdi, danışdırdı. Bir dənə yana ziddi Türk, tam ziddi Türk və ziddi Türkiyə həm Türkiyənin dövlətinə qarşıdır, həm Türkiyənin hökumətinə qarşıdır, həm Türkiyənin millətinə qarşıdır o adam. Mən istəmirəm, onun adını burada televizyonda dilə gətirəm. Onu gətirdilər və neçə demək olar televizyonda danışdırdılar. Bir neçə ay bundan qabaq da bir dərnək gətirdi. Zadə Raif Yipur kimi bir dənə cinə Türk düşmənini burada İran uzmanı deyə, İran uzmanı, karşınası deyə burada tanıttırdı və ona tribun verdi. Amma hər zaman Cüney Azərbaycan Türk fəallarını istər qazetəçisi olsun, istər düşünərləri olsun, istər fəallar olsun, qəbul eləsinlər. Mən burada cileylənirəm. Qardaş qardaşdan cileylənə bilər açıqcası. Və insan umduğu yerdən küsər. Biz düşməndən bir bəkləntimiz yoxdur. Biz demirik ki, Fars mediası niyə bizim səsimizi batırır? Zatən onlar bizim səsimizi batırmaq üçün yaranıblar. Biz intizarımız yoxdur ki, Kürt mediası gələ bizim Hədis Nəcəfinin adını dilə gətirə. Əgər də deyirik, niyə gətirmirlər? İstəyirik, millətimizi bilgiləndirək. Bəzi vəxtlər deyirik ki, BBC Farsi belə yazdı, İran International belə yazdı. Bu anlamda deyil ki, biz umuruq onlar belə yazmayalar. Bizim onlardan bir bəkləntimiz, gözləntimiz var. Yox, biz istəyirik, hələ öz millətimizin içində əgər 5 nəfər ayıq deyil, 5 nəfər hələ bilmir nəyin nəsidir, istəyirik onları ayıq salaq. Yoxsa biz bilirik, biz xəttimizi bilirik, onlar bizi tanır, biz onları tanırıq. Amma insan umduğu yerdən küsər. Sizin medyalarınızda, bu qədər də güclü medyalarınız vardı, sizin əslən televizyonlarınızın qarşısında Fars mediasının danışmağa yeri ola bilməz. Niyə Cüneyi Azərbaycan tanınmış qazetəçilərini, milli faallarını niyə yetərincə yer vermədiniz? Niyə rəsanələrinizdə yetərincə yer vermədiniz? Mən demirəm, orada burada bir qısa yazılar, Məsud bəy bilirəm sizin öz yazınız yayınlandı burada. Vəli vağən bu bir dənə, iki dənə ilə olan iş deyil. Bir belə burada güclü və nəcür deyim, geniş müxatəbi olan medyalar vardı. Haradadılar? Nə zaman bizim yanımızda olacaqlar? Mən bəzən bunların təhlillərini oxuyuram, Məsud bəy. Lazım gördüm, bağışlan, sözü biraz dəyişdim. Lazım gördüm, biraz da elə bu mövzuda danışaq. Çünki istəyirik fərqli mövzulardan danışaq. Və baxın, bunlar 2-3 dənə teori ortaya qoyurlar. İttifaqın bir nəmsi burada bir dənə dərnəklərin birinə getmişdim. Və əmdən getdim. Bəlkə il yarım, 2 il olardı ora ayağımı qoymamışdım. Elə bu olaylara görə getdim oraya ki, görəm onlar nə danışırlar. Bir gün toplantıları var idi. Görəm nə danışırlar ki, o zaten də məni gördülər. Daha çox sözü mənə verdilər. Hələ orada sağ olsunlar. Vəli, mən də istirdim onları işləm. Onun üçün elə mən də onlara qulaq astım. Nə vardı? Bu ABD-nin planıdır. ABD istəməsə, Amerika istəməsə bölgədə heç bir olay üz verməz. Bir, mən istəyirəm o əziz Türk
bazı qardaşlarımız ki bizi eşidirlər, onlara həmdəmullaha tikrar edirəm. İkincisi, bu ikincisi daha qorxunc və zəhərli bir baxışdır Məsud bəy və mən bilirəm kimlər bunlara aşılayır bu fikri. Bu farslar istəyirlər, aranı qarışdıralar, Təbrizə ordu göndərələr, orada türkləri əzələr. Bəs siz səssiz qalmalısınız. Ürək yandırırlar məsələn bizə. Yaxşı? Üçüncüsü, elə o ABD planı olaraq istəyirlər İranı parçalayalar, bizi də parçalayalar. Baxın, nə qədər qorxudurlar. Mən cavabım, tutalım siz deyənlər düzdür ki, heç biri düz deyil. Bəli, fərz eləyirik da, tutalım siz deyənlər düzdür. Sonuç, evdə, necə bayaqçı bölümdə deyirdik ki, millətimizə deyirdik ki, evdə oturmanın bu məsələ həll ola bilərmi? İndi burada da, aya Türkiyə kənarda durub baxmaqla, evdə oturmaqla, pasif bir siyasət izləməklə sonuca çata biləcəkmi? Bəlli ki, bütün dünyanın gücləri başqa bölgələrə planları vardır. Mən əslən inkar eləmək istəyirəm. Əlbəttə, bu olaylar ki, İranda üz verdi və mən hətta Twitterdə oxudum ki, tərəf qazetəçi adında qoyub özünə Məhsa Əminini belə deyir, Amerikalılar öldürdülər, ta İran qarışa, ta filan ola. Qardaşım da bir belə saçma sapan sözləri ortaya qoymayın. Məhsa Əmininin tutuqlanması, öldürülməsi ortadadır. Tamam. Yəni o Farsçada deyirlər o teoriyə təvəhhüm, teoriyə Dayzan Napoloni, burada da komplo deyirlər da, komplo teorisi da Türkiyədə. Qardaşım bu sözləri boş verin. Bəli, ABD-nin bölgəyə siyasəti vardır. Tamam. Türkiyənin də bölgəyə siyasəti olmalıdır. Pasif siyasətlə qabağa getməməlidir. Onun da planı olmalıdır. Əgər ABD, əgər İsrail siz deyən kimi kürdlərdən himayət eləyir, siz də türklərin yanında durun. Siz də hətta Türkiyə çıxarlarının doğrultusunda, mən demirəm ki, mən türkəm mənim yanımda olun. Əslən, öz kəndi çıxarlarınızın doğrultusunda, lap belə öz şivələri ilə deyirəm. Öz planlarınızı qabaq aparın. Üçüncüsü və burada bir millətin iradəsinə nə gəlib? Yəni, son ABD-nin bölgəyə planı vardır, orada milyonlarca türk bütün haqsızlıqlara rəğmən otursunlar evlərində, eşiyə çıxmasınlar üçün ABD-nin planı var ortada. Və siz millətlərin özgürlüyünə necə baxırsınız? Bu sözləri bir gün orada dedim, Məsud bəy, tikrar idi. Bəlkə bəziləri ilə bu proqramı da izləyəcək, amma başqaları da var ki, izləyəcəklər. Və siz insanların və millətlərin özgürlüyünə və iradəsinə harada yer verəcəksiniz? Milyonlarca türk orada deyir ki, mən Güney Azərbaycan Türk Cumhuriyyətini yaratmaq istəyirəm. Sonra da Vahid Azərbaycana doğru gedəcəyim. Və bu, Türkiyənin çıxarlarının doğrultusundadır. Ögün bir tweetdə yazmışdım, İləli əbəd, çumbullar onu işlədirlər. İləli əbəd sizin doğu sınırlarınızın güvəni təmin olacaqdır. Siz fikir eləməyən bir gün dəmsi Xamneyə getsə, məsələn, Pəhləvinin oğlunu gətirsələr, orada otursalar, o Türkiyəyə daha yaxşı baxacaqdır. Biz bunları oxuyuruq, biz bunları tanıyırıq, biz bunların sözlərinə qulaq asırıq. Yəqin bilin ki, ittifaqən onlar gəssələr, daha çox Türkiyənin əleyhinə çalışacaqlar və Türkiyənin çıxarlarının zərərinə çalışacaqlar. İndi bu arada pasiv siyasət uygulamaqdansa, aktiv bir siyasət Türkiyə yürütməlidir. Açıqcası, əslən bizi boş versin, bizə sahib çıxmasın, bizə yardım etməsin. Öz çıxarlarını düşünsün, Türkiyənin çıxarlarını düşünsün. Və son nöqtəyə də toxunum, Məsud bəy, bilirəm sizin də bu qonuda hətmən açıqlama az olacaqdır. Son nöqtəyə də toxunuram, o dedim zəhərli fikir. Və o zəhərli fikri də cinə də hey deyirik, adlarını dilə gətirməyək, amma da əl səhmirlər və yerlərində oturmurlar və məcbur oruq dilə gətirək. Türk elçilər, daha doğrusu İran elçilər, ki, əlan 10 gündür susublar. Baxın,
Mən bir cümlə demişdim, Məhz bəy, bu televizyonda da dedim, Clubhouse'da da dedim və Twitter'da da yazdım. Dedim, Türk elçilər İran şəhrlərin Türk verjinidirlər. Heç fərqləri onlardan yoxdur. Cinə də görürük. Bu 10 günü iki teyf fəqət sustu və səsi çıxmadı. Hətta bəsicinin səsi çıxdı. Lağəl o da dedi ki, mən Cumhur-i İslami'dən difə eləyirəm. Tamam? İki teyf fəqət lal oldu. Səsini çıxartmadı. Bir o İran şəhərçilərdilər, bir Türk elçilərdilər. Bir kəlmə qadın haqqından danışmadılar. İnsan azadlığından heç biri danışmadı. Tamam? Bəs yenə də sabit olur ki, bunlar ilulların Türk verjinidir. İndi bu fikri bunlar onların beyninə salıb, hətta mən istəmirəm ad çəkəm, dəqiqən iki nəfər bu fikri onların beyninə salıb və bilirəm kimlərdilər. Ki, amandır. Türkiyə heç bir hərəkət eləməməlidir. Bunlar istəyirlər, bu aranı qarışdırırlar, gətirirlər. Təbrizdə türkləri soyqırım eləyələr, aradan apararlar. Səssiz qalın, heç görməmək. Bu saçma sözlər nədir? Bunlara niyə inanırsınız? O iki axmaq ki, biri İstanbulda yaşayır, biri Ankara'da yaşayır. Bu saçma sözləri sizin beyninizə soxur. Yeri gəsər ikisinin də adını deyərəm. Bunlar həmanlardır ki, sin... Məncə adlarını elə demək hər şeydən yaxşıdır. Açıqca deyirəm. Bunların biri Ankara'da yaşayır. Rəhim Cavad bəyli. Gəlsin televizyonda danışaq. Biri İstanbul'da yaşayır, Babək Cəvanşir. Hər ikisinin teorisidir. Və bunlar sadəcə bizə deyil. Çin Uyğur türkləri bu qədər ağır baskı və şikəncənin altında olduqlarına rəğmən onların da muridində eynən bu sözü ortaya qoyurlar. Ki biz orada 30 milyon Uyğur türkünü 1 milyard Çinliyə yem eləyə bilmərik. Teoriyə baxsan. Nəticətən boş verin qoyun Çinlilər nə qədər Uyğurla öldürürlər, şikəncə verirlər, eləsinlər. Amandı səsini çıxartma. Teoriləri budur. İndi də amandı Türkiyə səsini çıxartmacından orada siz səsini çıxaldarsınız. Ya məsələn orada Təbriz ayağa qalxar, Təbrizlər, farslar gələcəklər, bunları öldürəcəklər, aradan aparacaqlar. Məyə biz çolağıq, məyə biz şiliq, məyə biz özümüzü qoruya bilməyəcəyik. Məyə biz acizik. Məyə öz başına da gələlər Təbrizi soyqırım eləyələr. Niyə qorxudursunuz? Niyə öz ürəyinizdə olan qorxunu bir millətə burada yansıdırsınız, intiqal verirsiniz? Əslən, planı niyə qələt tərif eləyirsiniz burada? Məyə burada əslən, yəni belə tərif elə məsbəy, sözü verirəm sizə, bağışlan, sözüm uzandı. Əslən, teoriyi belə mətrəh eləmişlər, dedim da, 3 dənə teori burada mətrəh olunmuşdu. Bu, əlan danışdığım teoriyi belə mətrəh eləmişlər ki, o qız filan, bunlar hamısı bəhanədir. Cumhuri İslami bilərəkdən, bu orta, dedim, bir plan bu idi, ABD, Amerika, əslən o qızı da o öldürübdür, ta burada, məsələn, Orta Doğunun xəritəsini dəyişə. Ki o nə qədər yersiz olduğunu biz dilə gətirdik və zaten əgər hətta yerli də olsa dəlil olmaz ki, bir nəmsi Türkiyə qıraqdan baxa. İttifaqın Türkiyənin də özünü üçün planı olmamalıdır. Necə ki, başqa qonularda vardı və qətən mən bilirəm burada da vardı. Türkiyə dövləti gəlib, yəni əqlini 3-4 dənə oğul uşağa verməyəcəkdi. Bunu mən də bilirəm. Sadəcə bir 4-5 nəfər bir cür, məsələn, qorqoca bazı nişəsdə, məsələn, hocaları bunlar qandıra bilərlər, allada bilərlər, açıqcası deyib. Bir dövləti bunlar qandıra bilməzlər, allada bilməzlər ki. Amma qeydirəm, bu ikinci plançı demişlər və tərif eləmişlər. Bu idi ki, əslən, Cumhuri İslami bilərəkdən bu işi görüb, ta türklər ayağa qalxalar, ta onlar da gələrlər türkləri aradan götürərlər. Baxın, bir cür gülünc bir teori ortaya qoymuşlar. Bu da bunların rəzaləti. İstədim, üzə çıxsın. Buyur, Məsud bəy. Doğrudur. Hələ mən onların bu qoyduğu ilə siz hamımızın dənə-dənə saydınız. Və Türk bilgi nəmləmə, bu Instagramda peyizləri də var. Əsas məsələləri də zatən budur ki, gəlin susun, gəlin sipahın arxasında dayanın, kütürürüz mü gələcəkdir, necə görsən bizi şeyləri, əsgərləri öldürdü, bizi də öldürəcəkdir. Biz gələk sipahın arxasında dayanaq və İranın və qoydəyə bölünməsi kütlər böləcəkdir, onun qabağında biz dayanacaq. Yəni bizi göndərir, kürdən dava eləsən də,
Yani onların hakları vardı. Öz topraqlarında vaqif mücəri səkdi bu. Öz topraqlarında onlar da azadlıqlarını əldə etsinlər. Əslən özlərinə nə mənə qurula qursunlar, nə özlə bilərlər. Biz onlar düşmən deyirik ki. Ancaq biz niyə elə şey elə yadırlar ki, Güney Azərbaycan gerek edirdi, Güney Azərbaycan diyor, İran Türkler deyirlər. Onun Güney Azərbaycan onların cinə bismillahlardır. Məhələsəf də bizim bəzi hətta millətçi, Məhmətdə 25-30 ildir tanıdığım adamlar, görürsün onların bəzi şeylərini paylaşırlar. Olan, bunu niyə paylaşırsın? Həm mən bu videosuna xoşum gəldi paylaşım. Qardaşım, ağıllı, huşlu, başlı, baxın görün nəsidir. Baxın o cümlə bən deyə. Baxın hangi kanaldan gəlir axı bəy. Və məni niyə işləndirirsiniz axı? Niyə səb edirsiniz məni? Mən özümə göndərirsiniz. Ama sizin de vaxtınız yoxdur. Otururlar Məhmətdə, gündə 2 dənə video tapacaqlar. Historiya eləyələr. O videoları da yanlış yerlərdən götürürlər. O videoları götürürlər ki, Sipaha bini ovunur. Onun adı göndərin de ona bunu. Yapmayın kardeşim. Dikkat edin kardeşim. Dünənə kimin bizə xiyanət edən, hashtag vuran Məhməd bəy, hashtag vuran, gələcəyəm Türkiyə məsələsində daha, hashtag vuran mozduru divistuları, nə mənə başı, nə mənəsi, nə zindalı şəribarası, vuran adamın böyünləri şehrin paylaşı bizim. Qardaşım, sən dünən məmur olduğunu özü ələnə və qoydur ispat etdi, ələnə etiraf edən adamın niyə? Paylaşsan onun yorumuna. Şehri gözəl imiş. Olan da sən elə fəqət ürəyindir və ağlayın da bir salı işe nə? Bunu mən Milli Hərəkətdə olan işi bilən adamlara deyirəm. Ha, zaten işi bilməyən kimin ortaya çıxırlar, ona rahat ediblər mən. Onu uzatmıram. Ama Türkiyəyə gəldiğiniz zaman Məhməd bəy, gəl seçilən bəzi məsələlər danışmaq. Biz Türkiyənin iç məsələlərinə qaçışmarıq. Bizi heç ilgiləndirməz. Ama diş məsələləri, kardeşim, bəzi məsələlər vardır, bizi ilgiləndirir. Terörizm böyle ne bizim topraklarımızda İran rejimi yuvalandırır. Türkiye'ye karşı. Süleyman Soylu'nun danıştığı ve Gordiyeliler ciddi sınırda danıştığı maçıda ondan yerleştirdiği teydat nesiline orada peşeçeni olduğunu dile getirdi. Yani burada istedim deyim ki Türkiye'de bilir ne nesidir. Ne ki bilmir. Ancak bəli bu qırayışımın ehtiyatlı davranıbdır. Bəli zəhər axıdanlar vardı. Hemen bu Türkiye elçi, İran elçi ve Gordiyeliler İran şehirlerinin Türkçe vereceğini ki siz onu yine təkid etdiniz. Bəli, onlar bu da zəhər axıdırlar. Mən bir dənə danışıq apardıq. Unvanı nə idi? Kubani tezgahı İrana taşındı. Kubani cereyanın hamı olayını herkes eşitdi, gördü da. Nə dünyada qışqıra saldı, məzlumiyyət nümayən elədi. Türk terorizmi. Türkiyəyə qarşı. O tezgahı, o oyunbazlığı, o fırtınanı İran'a taşıdılar. İran'a taşıdılar, yani Güney Azərbaycan taşıdılar. Bəli, bir müsahibə getdi Türkiyə qazetəsində. Bu o birinci səhifədə də, o tit birinci səhifədə də vuruldu. Və Ayı Döhtür Məhəmmədizə heyət ilə məndən danışılmışdı. İkimiz danışmışdı bu haqda. Cahilib buydu ki, ikimizin də sözləri üstə düşmüşdü. Gedib, dəyərli izləyicilər oxuya bilərlər. Çox çətin deyil ki. Çox cahilib məsələ, o mühüm mü deyil? Yani biz bu oyunu, arxada olunan tökülən oyunu ki, İran rejimi tökür və kütləri də orada maşa kimin kullanır, terörizm, küt terörizmini maşa kimin kullanır. Bizim torpaqlarımızda Türkiyə ilə Güney Azərbaycanın arasında, Türkiyə ilə bugün İraqdakı Türkmen elinin arasında, Güney Azərbaycandan Naxçıvanın Türkiyənin arasında, Güney Azərbaycandan Kuzey Azərbaycanın arasında, bəli, bu hərəkətləri biz görürük. Bunları biz demeyecek kim deyəcəkdir? Türkiyə gərək bilə. Türkiyə hükuməti, iqtidarı, müxalifəti gərək bilə. Bilə ki, bir oyun var, Türkiyəni kuşatacaqlar. Türkiyəyə zərbə vuracaqlar. Ayıq olmaqları bizim vəzifəmizdir. Mən də bir Türk evladıyam. Türk devletinə, Türk milletinə, Türk, hər yerdə Türk yaşayır. Onun qayğısı mənim qayğımdır. Burada oturmuşuq, Uyğur türlərinin haqqında danışmışıq. Türkiyənin elinin başı bəladadır. Mən geçen iki gün bundan qabaq da Twitter'da yazdım, paylaşdım. Başı bəladadır. Bundan başı bəladı olanda bizimle sınır birdir. Bizimle zaman zaman burada Türkiyənin elinden danış söhbət edirik. Bizimle zaman zaman bir coğrafyada olduğumuzu bir coğrafyada bir millətdir. Danışıqlarımız, değişik şivələrimiz birdir. Ve aynı düşmən bizi vurur. Bu planı ortaya koymuş Məhməd bəy. Solcular apaçıq deyirəm. Ki məhələsəb, məhələsəb, məhələsəb.
Cəblər Atatürk bu qolu adı altında bəziləri bu ədəbazlar, bu fırıldaqçılar. Heç kimsən mən qorxmuram. Türkiyədə mefişizmini qorxuram, yox qorxmuram. Gəlib onu çəkilənə, çünmüsən də sən hamı bilir. Kürt sevgisi bu solcuların içində bir dənə nə bilim, çox dərin bir sevgiymiş bu. Mən bütün solcuları demirəm. Güney Azərbaycanda indi də millətçi Güney Azərbaycan milli hərəkətində olan Azərbaycanı gündəmdə tutan, bilən, sevgisinin rəhlərində yaşayan bir solcu dostlarımız da vardı onları. Onlar başqa. Amma Cumhuriyyət İslamı ilə əl bir olanlar da gitsin programda danışdıq. Feminist adı ilə əl bir olanları danışdıq. Feminist adı ilə Fars obasızlığından, kütlər ilə dışarıda əl bir olanlar. Onların da haqqında danışmışıq. Zaman zaman bir danışmışıq. Amma mənim qəst etdiyim bu günləri, bəli, mənə qarşı çıxacaqsan, təhdid eləyəcəksən, bir dənə söz dedim. Gənə də deyirəm, buradan hər kəsə səslənirəm. Həm o filandır, o qəzətə belədir, bu qardaşım, o qəzətə pisdir, sən yaxşısan. O qəzətə millətçi deyil, tühçü deyil, Güney Azərbaycan düşünmür, amma bizim xəbərimiz öbürü, Güney Azərbaycan ifadəsində o da yer verir. Amma siz sovunduğunuz adam qəzətə nə deyir, Məhməd deyir, bir də apaçıq hər kəsə deyirəm. Zəhər vurub ki, İran konusunda bu məsələlərin haqqında bir konuşalım mı? Tamam, konuşalım. Amma sizdə bir ricada bulunmam lazım. Bağışlayın bunu elə buranın türkçəsində deyirəm. Nə mənə də rizada bulunursan, qardaşım? Güney Azərbaycan ifadəsini nə dərsiniz? Sən yana mənə, yana Güney Azərbaycan ifadəsini dilə almıyor. Qardaşım, Güney Azərbaycan bölünləri İranda gedən olayların qəlbidir. Mən də bir Güney Azərbaycanlıyam. Güney Azərbaycan türkiyəm. Güney Azərbaycan davası üçün buradayam. Ya adam sən utanmırsan mı? Sən mənə gəlsən deyirsən ki, Güney Azərbaycandan danışmayam. Güney Azərbaycan ifadəsi, Güney Azərbaycan ifadəsini almayıb, bir adam ağzına almayacaqsa, əsla və əbəda mənə telefon açmasın. Əsla və əbəda mənlə irtibat qurmasın. Mənim dostluğum kəssin. Apasıqı bu da deyirəm. İndi adın nə mənə qoysuz qoyun. Adı Atatürkçü, adı ilə ortaya çıxır çıxsın. Adı nə müxalifət olur, adı iqtidar olur, adı nə mənə olursun. Mən burada təşəkkür edirəm. Birbaşa təşəkkür edirəm Tamğa Türkdən. Birbaşa hizbin adını yətimirəm. Çünki mən təşkilat işlərinə, hizblərə qarışmam. Bütün xəbərlərimizi sağ olsunlar 10 dəqiqə çəhmir xəbərlərimizi yayırlar. Mən təşəkkür edirəm. O adamlardan ki, bilirlər və yəni bu təşəkkürün ayı mənası vardır. Təşəkkür edirəm o adamlardır ki, haqqımızı orada olan zülmü görürlər və səssiz qalıblar. Və eyni bizim bəzi millətimizin içində oturub, qoy görək nə olur, qoy görək Batının planı nədir, ay başı daşlı. Əgər Batı gələcək planını burada uygulayacaqsa, sən də durub baxacaqsan, sən nədir bir aktivistsən, sən nədir bir hocasan, sən nədir bir siyasət adamısan ki, sən nədir bir qazetçisən ki, sənin heç yerə havada mısan sən? Bəkliyirlər Batıda, ayıbdır gerçəkdən. Hər kəs bu projəyə inanırsa, gerçəkdən çox bağışlayın, geri zəkalıdır. Batı bir dənə plan qoyubdur, İranı böləcəkdir, sonra Türkiyə böləcəkdir, bunlar da oturacaqlar, lalam, karam, hocadırlar, nəm, dəhs deyirlər, kitab yazıblar, lulluzu bəkləyəcəklər, ayıb ya. Sizin zamanınız bitdi. Artıq bəli, Məhməd bəy, təşəkkür eləmək lazımdır, bölünləri Türkiyədə gənc millətçilərdən təşəkkür edirəm. Gənc millətçilərdən, başqa ayrı çıxmıram. Sağlam millətçilərdən, sağlam təşəkkür edirəm. Hələ bazıların dərdi nə mənədir? Orada niyə başlıq açısınız? Bunu İslam'a qarşı da yorumlaya bilərlər. Hatta cəhənnəmə görə yorumlayanlar. Gerçəkləri görməyən, analiz etməyən, dörd kəlmə oxuya bilməyən, bir dənə proqram izləyə bilməyən insan, Güney Azərbaycan xəbərlərini gedib izləməyən insan, yanlışa düşəcəksən, elə yanlışdadır da. Məhməd bəy, pis deyirəm. Bir adam ki, orada olan olayları, milli davamızı, o da Urmu Gölünün quraqlığını, qadınlara bu şiddəti, təcavüzü görməyən. Və bunu həmən gəlib İslamı qarşı yönəldir. Neyi necəyim, qardaşım? Adama deyirəm, qardaşım, hocam, mən duracağım, gedəm Güney Azərbaycana deyirəm, heç kəs başlayacaqmayın için, çünki burada İslamcı dostlarının narahat olur. Narahat olsun oğlum, mənə nə? Mən sizin narahatçılığınız ya xoşuz gəldiyiniz üçün burada deyirəm ki, Güney Azərbaycan öz davasını eləyir. Güney Azərbaycan necə ki
dəfələrlə siz də dilə gətirmişsiniz, mən də dilə gətirmişəm. Şeydə Twitter Space-də Güney Azərbaycan öz göbəyini özü kəsəcəkdir. Qayğın varsa duqraqda olsun. Bax gör gedişat nə mənadır. Mən sənə demirəm sən çıx meydana. Sən zaten öz məmləkətindəsən, azad məmləkətindəsən. Mən sənə heç kim yoxdur. Amma mənim dərdim başqadır. Mənim dərdim səninlə boynuna da bağlı olacaqdır. Bunu istəyirəm deyəm, bunu bilirəm. Mənim dərdim məni apaçıq deyirəm. Əgər birinci dünya savaşında bunu Tarix Məmməd bəy sözüm uzandı. Tarix proqramlarının yadında söhbətə qeyd etdi. Burada şikəs yiyən Kürt terörizmi daşnaqlar, ərmənilər, Ermənistan quracaq aldılar Osmanlıda. Quranmadılar, gəldilər, orada bizim canımızı oxudular. Urmiyədə qəddam yaptılar. Niyə yaptılar? Səbəbi çox sadə, bəsit bir şey. Çünki buradakı Türkdən kötək yedilər, oradakı Türkün gəldilər, əvəzini çıxartdılar. Bunu hala bilməyənlər vardı. Hala anlamayanlar vardı. Yəni bizim dərdimiz yalnız Güney Azərbaycandakı deyil. Güney Azərbaycandakı bəli hər şeyi bilir. Gəl 80 numar deyirəm. Millət olaraq apaçıq deyirəm. Biz millət olaraq Türk olduğumuza söykənən, Türklüğümüzü bilən bir insanıq. Bir millətdir. Bu qədər basqər rəqmən, bu qədər asimilasyonlar rəqmən, ilinasyonlar rəqmən, faciəyə rəqmən biz yenə təmiz, ən təmiz, belə deyə bilirəm ki, millət olaraq orada dururuq. Amma burada batılaşmışlar. Mənim işim yoxdur. Nə batıya üzün batıdadır. Batıda günəş batanda bunun da günəşi batır. Bir zaman bizim də solçularda var da, Moskvada yağış yağında bunlar çətir götürdülər. Bizi qurtaracaq bir şey varsa, nə ümmətçilik, nə başqa millətlərə, başqa güclərə inanmaq, bizi qurtaran varsa da varsa, millətçilik o da Türk millətçiliğidir. O da kendimize güvenmek, kendimize söykenmektir. Bizi kurtaran bir tane budur. O sebeple de burada bir tane son cümle kullandım. O da bu ki, biz bakmırız. Güney Azerbaycan Milli Hareketi, Güney Azerbaycan'da yaşayan, zor altında yaşayan millet, aydınları, şairleri, gazetecileri, herkesi, hiçbiri hangi təşkilatdı buradadır, nədir, onun quralı nədir, onlara baxmır. Biz heç bir təşkilata, heç bir Türkiyədə gedən hizbilərin heç birinə bağlı deyirik. Hamısını sevirik, hamısı və Türkiyənin var olduğunu hər kəsdən çox sevirik. Türkiyənin millətini millət olaraq bizim yanımızda olduqlarını da buradan burada qeyd edək. Təşkilatdan danışdı, amma millət olaraq gerçəkdən millətini sevirik. Gerçekten milletinin kaygısı, milletinin arzusu, milletinin bizim yanımızda olduğunu görürük. Xiyabana çıxırıq, okula gelirik, her yere gelirik. Neler olur? O da Türklerin başı beladadır. Neydi olacaksınız? Bakın bunu bir tane kadın soruşur. Hiç siyasetten bilgisi olmayan adam da soruşur. İsteyemem ki, ben o milletten ben teşekkür ederim. Türk milletinden teşekkür ederim. İster hansı zürafede yaşayıp yaşasın. Kuzey Azerbaycan'da yaşasın, Türkiye'de yaşasın. Hamısına teşekkür ederim. Amma bəzi təşkilatlar, mühafizəkar təşkilatlar ki, bizi görməzdən gəldilər. Və dedirin kimi, bu cümləyə qutarım. Bağışlan, söz bu qordiyyələr uzanır. Sizin sözünüzə qayıdırım, Məmməd bəy. Gəlib bir dənə Türk düşmanı, Türkiyədə İran casusluq adı ilə buradan qovulan adamı utanmaz durub gətirib televizyonunda bir dənə qarşınas kimi ortaya qoymaq geri çəkdən də yəni bunu unutmayacaq. Bu yanlışı unutmayacağıq. Kimin hoşuna gedir geçsin, kimin hoşuna gedir getməsin. Biz zamanında oturub Türkiyənin əsgərlərinin müdafiə etmək üçün əsgər selamı verən və hələ gənclərimizin zindan çəkdikləri bitməyən bir millət olaraq Türk olduğumuzu burada ispat etdik. Zaman zaman ispat etmişik. Bunları deməyə gərək yoxdur. Amma bu rəzilliyi görəndə narahat oluruq. Narahatıq. Qardaşımızdan narahatıq. Düşmən nələ bir də tribun verəm, amma bizim səsimizi qısıtlaya, biz ondan narahatıq, o qısımdan narahatıq. Hər kəs bilsin, o təklifə bəlli olsun. Biz heç kəsdən qorxmuruq. Çünki doğrunu deyirik. Məmməd bəy, söz məndə bu qədər. Mən bu arada bir xəbər verim ki, ədən elə siz söhbəti, səsim yoxdur, gicirbaqdır məsbəy. Var, bizim öz təşkilatlar, bizim aydınların da bir qoy deyirlər, çox soru sual gəlir. Orada dönək, bilməm, sonunda mənə edir, sizdən eşidəm, buyurun. Hə,
Ha, onu bir qısa olsun işarə edeyim, o mövzuda da danışarıq. Əlan, mən elə burada xəbərlərdə izləyirdim, Qum şəhərində etirazlar hələ devam edir və Rəş şəhərində devam edir, Tehranın bəzi bölgələrində pərakəndə olaraq devam edir və Sınandaş ya Sənəndəzdə hələ də devam edir. Yəni bunları biz nəzərdə alaq ki, bu etiraz Məşhəddə də bugün nəmsə etirazlar, yəni xiyabanda etirazlardan burada söz gedir, devam edir. Yəni bu etirazlar bitməyib. Bəlkə hökumət istəyir belə görsədə ki, etirazlar bitiblər. Hələ mən danışqahlardan söz açmıram. Etisabat danışcuidən və hətta danışqahlərdən söz açmıram. Bayaq məsbə işarə elədiniz. Həmən o müəllimlər ki, neçə ay bundan qabaq etisab elədilər, klasa getmirdilər. İndi bugün nəmsə hardadılar. Bunlar da öz yerləri var, amma proqramın zamanını nəzərdə alaraq istəyirəm bir cümlədə sizin danışıqlarınızın haqqında danışam və sonra o yeni qonu ki mətrəh elədiniz, o mövzunun üstündə danışaq. O da budur ki, mən hər zaman çox və də bu bəzi mühafizəkar türk dostlarım, türk deyəndə burada türkiyəli dostlarımı deyərəm, o da bu ki, qorxunun əcələ faydası yoxdur. Qorxunun əcələ yararı yoxdur. Elə biz Azərbaycan türklərində də bu məsəl vardır və elə Anadolu türklərində də vardır. Elə bunlar da başa düşürlər nə dediyimizdə. Bir bu. İkincisi budur ki, Türkiyə ilə İranı heç zaman siz tutuşdura bilməzsiniz. Yəni İran parçalanırsa, Türkiyə imkanı yoxdur parçalansın. Bunun dəlili bu deyil ki, Türkiyənin güclü ordusu vardı. Təbən ki, Türkiyənin güclü ordusu vardı. Bəli, burada ordudan söz getmir. Burada o milli dayanışdan söz gedir, millətləşmədən söz gedir. Türkiyədə 5-10 dənə o dağ başındakı çətələri, teröristləri sən qırağa qoysan, millət, yəni burada yaşayan Kürd özünü türk bilir. Burada yaşayan Kürd, türk bu məfhumda ki, şahid olan cüneylilərin bəziləri bunu başa düşməyələr. Atatürk deyəndə nə mutlu türküm deyənə, məsələn, bəziləri, hətta mən görmüşəm, bunu yanlış başa düşürlər. Yox, burada türk, Türkiyə nəşnalitisi mənasında gəlir. Yəni, Türkiyə vətəndaşı mənasında gəlir. Yəni, burada elə hər zamanda görürük, illəti də çox fərqli illətlər vardır. Bir nəmsi burada Kürd məntəqələrinə, Kürdlərin yaşadıqları bölgələrə dövlət o qədər imkanat yaradıbdır, o qədər şərait yaradıbdır. Yəni bizim kimi deyil ki, gətirə fəqət Fars bölgələrini abad eləyə, Kürd bölgələri, yəni indi də bir fəlakət içində ola, ya Azərbaycan bölgəsində fəlakət ola, fəqət Fars bölgələri abad eləyə. Yox. Elə zəhmət çəkin, elə bura geçəndə əvvəl Van tərəfinə geçirsiniz da, ya Yüksə Çovaya. Gedin bir oralarda, o bölgələrdə kürdlərin yaşadıqları, hətta kətlərə baxın, sonra qeydin Azərbaycanın şəhərləri ilə tutuşdurun. Van məyən nə mənə idi? Tarixdə Van, məsələn, siz bugün Vanla Xoy müqayisə eləyə bilməzsiniz. Nə hava limanını, furudqahını, nə yollarını, nə imkanatını, nə hotellərini. Yaxşı, istəyirəm bunu deyəm ki, buranın oran tutuşdurmaq əsasən batildir. Harada qala ki, siz Güney Azərbaycan türklərini ki, min il dövlətçilik sabiqələri vardı. Allah dövlətçiliyi Türkiyədə biraz fərqli anlaşılır Azərbaycan türkçəsində deyirəm. Bunların dili ilə desək ki, deyək, dövlət gələnəyi vardır. Dövlət, elə həmən dövlət gələnəyi vardır. Siz onunla gəlib, məsələn, bir xalqı ki, tarixdə də dövlət sahib olmayıbdır, tarixdə də hökumət sahib olmayıbdır. Bunları tutuşdurmaq da əsasən doğru deyil. Hələ işim yox ki, ayrı illətləri də zamanında biz danışmışıq, Məsud bəy. Zaman nəzərə alaraq Çinədə saxladıq son dəqiqələrə. Baxın, millət gözünü tikir, indi əlan belə bir şəraitdə tanınmış aydınlara, tanınmış ziyalılara, tanınmış təşkilatlara, tanınmış fəallara. Və hər zaman bəzən açıqca yazırlar bunu Twitterdə, orada, burada, bəzən gəlirlər adamın məsələn özəlinə, ya həmən o direktinə, pivisinə, indi bilmirəm hansı kəlmə işlədim, gəlirlər orada ki, indi biz neynə məliyik, belə bir sualları bəzən ortaya qoyurlar. Bu bəhsə girmədən öncə mən bir sözdə açıqlayım ki, əlan məsələn, bir dənə fəraxan verilmişdi Təbrizdə və Azərbaycan şəhərlərində. Etirazlar saat 7-də məsələn Azərbaycanda Çinədə idamə tapsın. Sonra bəzi dostlar mən gördüm buna narahat olmuşlar. İttifaqən
Bu xanım Hədis Nəcəfinin bacısı da öz istorisini o bəyaniyənin üstündə yazmışdı. Hala o bəyaniyə müstəqim paylaşmışdı deyə bilmərik. Vəli onun üstündə ilə bu bayağı oxuduğum yazıları yazmışdı. Mən gördüm, hətta məni də bəzən menşin eləyirlər, bəzi dostları menşin eləyirlər, ya özümüzə yazırlar ki, ha, bunlar kimdilər bəyaniyə veriblər, nə həqqinə bəyaniyə verirlər, Azərbaycan təşkilatları hardadır. Baxın, bu sözə iki zaviyədən baxmaq olar. Biri budur ki, Azərbaycan təşkilatları gərək fəal olalar, bu doğru. Bəli, bu üçün kimin haqqı vardı bəyaniyə verə, bu doğru bir söz deyil. Zaten bu dəfə başlanmış olan etirazlar, hətta Tehranın özündə belə mən dünən nəmsi bəyaniyələr vermişdilər ki, adsız, sansız fəalların tərəfindən verilmişdi. Yəni, tanınmış təşkilatların tərəfindən bəyaniyə verilməmişdi və demək olar təcəmmüat-ı məhəllə mehver adında. Yəni, hər məhəllə özündə təcəmmü təşkil versin. Və bu, heç bir təşkilat, heç bir rəsanənin tərəfindən deyildi. Elə Tehranda yaşayan demək olar o bəzi cəvanların tərəfindən idi. Mən istəyirəm bunu deyəm ki, bir baxımdan da bunlara həq verək. Qardaşım, sən biz eləyə bilənmərik cəmaatə deyək, niyə sən bəyaniyə versən? Çünki bəzən hətta biri mənim menşin eləmişdi, bilməmiz, məni və bir teydat demək olar Azərbaycan faallarını ki, bunlar kimdilər bəyaniyə verələr filan. Yox, bu cümləni biz deməyə haqqımız yoxumuzdur. Əgər yəni Azərbaycan Milli Hərəkəti heç kimsənin demək olar qəbaləsinə yazılmayıbdır. Əgər bir fəallar, bir dəstə cəmaət təşxis verir ki, etirazları idamə verməlidir və bəyaniyə yayır, o da onların haqlarıdır. Amma qeydək bu bir elə. Bu intiqad bir dedim bir zaviyədən yersizdir ki, yersiz olduğunu təvzif verdim. Dedim ki, o da onların haqqıdır, biz eləyə bilənmərik. Onların bu ifadə özgürlüyünü ya söz azadlığının qabağını alaq deyək ki, yox, biz buradayıq da biz demək olar pedərxandəsiyik, atasıyıq bu hərəkətin, heç kəsin haqqı yoxdur bəyaniyə verə. Yox, bu söz əsasən batildir. Təkid eləyirəm, onların da haqqıdır. Amma keçirik ikinci tərəfə. Bir zaviyədən də bu söz düzdür. Niyə həmahəng əməl olunmur? Niyə bir mərkəz yaranmır ki, oradan bu ittifaqlar üz verələr? Baxın, Məsud bəy, biz hamımız sevinirik ki, Azərbaycan təşkilatları uzun bir müddətdən sonra bir araya gələ bildilər və çox sevinirik ki, təqribən 2 ildir bunların bir arada olmaqları idamə tapır və arzu edirik ki, Azərbaycanımızın tam bağımsızlığını gözlərimiz gördüyü günə qədər bu işbirliklər idamə tapsınlar. Yəni, buna fəqət bir Azərbaycan düşməni ola bilər ki, deyə mən bu işbirliyə qarşıyam və amma məsələ buradadır ki, əməldə də sabit olunur ki, bu yetərli deyil. Gözəl işdir, qəşəy addımdır, amma yetərli deyil. Daha geniş düşünməliyik. Daha çox adamları öz içində qapsaya biləcək bir nəcür deyim, uygulama, ya bir təşkilat, ya bir cibhə, ya bir şura ki, keçən seyirdə işarə elədik. Çünki gəlirlər, müraciə eləyirlər. Xob, nə deyək indi? Mən sizdən soruşuram. Nə cavab verək? Məsud bəy, dedilər 6 dəqiqə zat vəxt qalır, bəlkə indi 5 dəqiqə vəxt qalır. Mən də qonuyu bundan artıq aça bilmirəm. Bilirəm ki, siz daha təkmil edəcəksiniz mənim bu sözlərimi. Fəqət bir cümlə ilə deyim, Azərbaycan aydınlarından tutdu, yazarlarından tutdu, fəallarından tutdu, təşkilatlarından tutdu. Necə bayaqdan 1 saat yarımdır, 2 saatdir millətə deyirik evdə oturmaq zamanı deyil. Yəni, deyərlər, bir iğnə özcəyə, bir çuvaldız özümüzə. Biz bayaqdan bir çuvaldız özcəyə bastıq, indi bir iğnə də özümüzə çalmalıyıq. O da budur ki, bizim də evdə oturmaq zamanımız deyil. Təşkilatların da evdə oturmaq zamanı deyil. Məsud bəy, buyurun sizdə. Məhməd bəy, mən fikirəyim elə dəqiqələrimiz dolubdur, bir yerdə izafə getmişik. Ancaq mən dedi qız kimin tam bir dəqiqə, 2 dəqiqədə bitirməm lazımdır. Yəni, sizin sözlərinizin hamısını mən də imzalıram, qəbul edirəm. Təşkilatlarımız və milli faallarımız gerçəkləndə bir daha da bir araya gəlməsi lazımdır. Daha da bir milli şuran ortaya qoyması lazımdır. Yalnız və yalnız bu içəridən gələn soru-sual deyil. Bunu Türkiyədən də çox apaçıq deyirəm burada. Türkiyədən də bu istək çox-çox bizə gəlir. Nə olacaqdır? Lider kimdir? Şura kimdir? Niyə ortaya çıxmışsınız? Apaçıq deyim.
Ələn-ələn yazdılar. Hətta Güney Azərbaycan təşrifini bəlli etdiyirlər. Güney Azərbaycan Türk Cumhuriyyəti elan edin deyirlər. Gəsən də şuğla gerek olsun da bunu elan eləsin. Niyə elan eləməyək ki? Məyə biz öyle Türk Cumhuriyyəti qurmaq istəmirik mi? Kimdən gizlədirik? Döyünləri məncə şuğla qurulmalı ilk başta və Güney Azərbaycan Türk Cumhuriyyətini elan etməliyik. Bu, eşik təşkilərin boyundakı cürəvdir. İçərdəki sinəsinin cülləyə qarşı bir qoy deyilir, apaçıq tutur, diş tutub, anının diş tutub gedirsə, dışarıdakı da bu işi görəcəkdir. Və çox zor iş deyil. Və bir bu, ikinci məsələ ki, Məmməd bəy, siz də işarə elədiniz, mən burada yaddaş edəmişdim, bəlkə zamanımız üstündə çox danışaq, amma fürsətimiz olmadı. O da budur ki, qardaşım, oturub dalda buzaqda ondan bir qoy deyirlər, sözümüz dolandırmayın. Böyünləri hər kəs hansı coğrafiyada yaşayırsa, Güney Azərbaycan təşkilatıdır, qeyri təşkilatıdır, Güney Azərbaycan müstəqil bir modelə fəalıdır, aydınıdır, yazarıdır, hər kəsdir, hər neçə nəfərdir, hər ailəsi neçə nəfərdir, gərək çıxa meydana, olduğu məmləkətdə, olduğu şəhərdə gedə, o əmniyyəti qüvvələrdən danışa və orada etirazını sərgiləyələ. Niyə bu söz deyirəm? Baxın, böyünləri burada apaçıq deyirəm, Türkiyənin özündə, İstanbulda, geçən həftə İzmirdə bir sürü faslar tökülür oraya, orada millətinə, biz o hərəkata dəstəkçiyik, durdular orada. Və etirazlarını bəlli etdilər, meydanlara çıxdılar, videolarını yaydılar. Və biz niyə çıxmırıq? Ayə əziz təşkilat mənsubları, niyə Amerikada çıxmışsınız, niyə Avropada çıxmışsınız, niyə Türkiyədə bir araya gəlmişsiniz, niyə, bunu qardaşım, mən özümdən demirəm, amma Məsud Aray demir, sabah mənə ittiham burası, Məsud Aray çıxıb bu sudadır. Yox, apasıq deyirəm, bunu millət deyir. Mən də söz vermişəm, nə zaman fürsət vardı, nə zaman bu tribundan bir qoy danışacaq, millət dediniz, qayğıları, sualları, sözləri burada hər kəsə danışacaq. Millət bunu istəyir, içəridə də istəyir, Türkiyədə də istəyir, Qüzeydə də sualı budur. Nə edəcəksiniz? Ayə fəallar, ayə təşkilat mənsubları, nə edəcəksiniz? Məncə həm çıxıb Milli Şuranı təyin etmək lazımdır, həm çıxıb Güney Azərbaycan Türk Cumhuriyyəti elan etməyimiz lazımdır, həm çıxıb olduğumuz nöqtələrdə, olduğumuz coğrafiyada, olduğumuz məmləkətlərdə etiraz aksiyası qurmamız lazımdır. 5 nəfər dostu, 2 nəfər dostu olsun. Çıxın, biz Güney Azərbaycanın, biz Təbrizin, biz Qəzvinin, biz Ərdəbilin, biz Cerminin, biz hamısı, yəni oradayıq biz. Biz də onu dəstəkləyirik. Biz Quzey Azərbaycan, Azərbaycanın Quzeyində yanındayıq. Biz İran rejiminin sinsi hərəkətini qarşıyıq. Biz Azərbaycanıq, güney quzeyinə baxmayaraq, bunu bəli biz çıxmaq. Bir çox sözümüz vardır. Biz qadın haqlarımızı bərpa etməyəraq, biz hədis qaldırdığı bayrağı yerə qoymamalıyıq. Hədisin əkslərini lap yüksək səviyyədə götürməliyik. Bizim hərəkətimizin səmbolu odur. Bizim hərəkətimizin səmbolu Urmu gölünün qurulmasıdır. İçəridə dəyişikdə də, öz dilimizdə, türkçədə, ingiliscədə, bəli bildirişlər, kağızları amadə edib çıxmalıyıq. 5 nəfər, 10 nəfərə baxmayaraq. Və mütməyin də olun günən ki, Türkiyəli Quzey Azərbaycanını bilsə, həy hansı nöqtədə, həy hansı məmləkətdə siz bizim yanımızda yer alacaqlar. Bu eylanı yapın və şəhərlərdə hər yerdə özünüzü nişan verin. Sıra bizdədir. Təbriz, Ərdəbil çıxdılar meydana. Sıra dışarıdaşılardadır. Çıxmasa da mən burada yenə deyirəm ki, ayıb deyəcəyim. Necə bəzi şəhərlərin adını gətirin, deyirəm, çıxmadınız, o bir də oturdunuz. Ayıbdır, bu ayıb yerlə çıxmasa da mən burada özüm deyirəm, mən özüm olduğum şəhərdə çıxacağım. Tək-tək olsa özüm çıxacaq. Bunu bitməyin də olur. Bəs hər kəs bu işi görəcəkdir. Hər kəs qolunu çırmalayacaqdır. Evində oturmayacaq. Çox yaşayın əziz millətimiz. Dəyərli dostlar. Günaz TV ekibi. Zaman-zaman yuxusundan, vaxtından vurub doğrudan da çox zəhmət çəkirlər. Hamımızın çox sağ olun. Millətimiz sağ olsun. Bu qədər də vaxtımız uzandı bu programdan. Həm millətimizdən üzr istəyirəm. Mühüm nöqtələri bu da vurğulamaq istəyirik. Həm də arxada çalışan dostlarımız üçün onların vəxtlərini bizə sərf olundu, onlardan da üzr istəyirəm. Şad qalın, gözəl və qodəl xəbərlər umudu, yəni burada paylaşmaq umudu ilə gəlin görüşə kimin Allahın amanında.